İtaliya Kassasiya məhkəməsi Argentina ləfsanəvi mərhum futbolçu Diogo Maradona'ya ölümündən sonra vergidən yayınma ittihamı üzrə bəraət verib. Bu barədə Reuters agentliyi idmançının vəkili Angelo Pisaniya istinadla məlumat yayıb. Vəkil bildirib ki, məhkəmə vergidən yayınma ilə bağlı heç bir sübut olmadığını qəbul edib. Vurğulayıb ki, İtaliyada 1980-ci illərin sonlarında Napoli-də çıxış etmiş futbolçudan 40 milyon avro almağa çalışıblar. Bu hekayə bitmiş elan edilə bilər. Maradona-nın İtaliyanın vergi orqanlarına heç bir borcu yoxdur. Xatırladaq ki, Diego Maradona Barcelona, Napoli və New Leeds Unitedda çıxış edib. Argentina millisinin üzvü kimi 1986-cı ildə dünya çempionu olub. O, Argentina futbol tarixinin ən böyük oyunçularından biri sayılır. Maradona 2020-ci ilin noyabrında 60 yaşında kəskin ürək çatışmazlığından vəfat edib.